Ne güzel ürəkdir bu belə. Çok qəşəngdir. Özü də yığılır ha. Qeyri-adidir. Sadədir, amma həm də eyni zamanda fərqlidir də. Necə deyirlər, bir evin yaraşığı. Hoş gördük hər birimizi. İndi sahibləri də gəlibdi, oradan baxırlar. Aa, onlardır. Aa, nə yaxşı. Mən də elə bilirəm ki, müştərilərdir. Orada yaxınlaşmıram. Ay, salam aleykum. Hoş gördük sizi. Salam kim qalib gəlib? Əsas məsələ siz qalib gəlmişdiniz. Bəli, onlar. Əlbəttə, niyə olmur ki? Gəlin sizə təşəkkür edirəm. Hamınız bir-birinizə oxşuyur. Bu sizin qızdır deyəsən. Bu eynən sizə bənzəyir. Yoldaşıdır. Qalib gələn sən oldun. Can. Deməli ötən gün, ötən həftə, hə, qaldı. Mən öpüşməyə başım qarşıdı, kamera çıxdı. Deməli, mən çəkim sizinkidir. Xeyirli, uğurlu olsun. Evinizdən asarsınız. Bağınız var mı? Eviniz var mı? Həyatınız var mı? Həyatınız var. Həyatınız görsən, bu gün ay var da. Mən sizə yazdım. Sizdən qalib seçdim. Bizim hədiyyəmiz budur. Yəni sizdən. İnşallah cehiz verərsiz. Cehiz verərsiz. Yəni bilmirəm, cehizli olar, cehizli olmaz. Hər necə olarsa bu bizdən sizə hədiyyədir. Yəni qızımız subaydı. İnşallah. Allah xoşbəxt eləsin. Allah xoşbəxt eləsin. Bu bizdən sizə. Bunu bizim işçilərdən kimsə götürə bilər? Siz özünüzdən işlə məşğul olursunuz. Heç bir evdar xanımsız. Hə? Heç çalışmamışsınız yenə kimi? Belə bəyim. Bəs yoldaşınız? Belə uşaqlarla. Bəs yoldaşınız? Gəmi təmir zavodunda. Gəmi təmir zavodunda. Burada sahildə yoxsa? Zırda. Zırda. Allah, Allah. Təbrik eləyirəm sizi. Xeyirli uğurlu olsun bacım. Bax bu sizin deyir. Farfordan gözəl hədiyyə. Evinizdə inşallah asarsınız. Ya qızınızın evində, ya sizin evinizdə fərq eləməz. Xeyirli uğurlu olsun. Həmişə eviniz işıqlı olsun. Farfor belədir də. Yəni hədiyyələrini hər zaman belə təqdim edir. Zəhmət olmasa. Keçən dəfə deyiniz ürəklə yazdım. Ha, demək ki, bax, burada nə məsləhət görürsünüz bizim izləyicilərə? Bax, mən həmişə biz sizi izləyirik. İzləyik televiziyada, sosialı yayınlarda, parkoru bax, hər şəndənin 6-cı günü, şəndə günləri mən izləyirəm. Doğrudan da parkor gözəl məkandır. Xoşunuz gəldi mi burada? Təşəkkür edirəm parkora. Əgər qızınızı cehiz almasanız, alsanız biz deyəri yendirim də eləyərlər sizə. Bax, gözəl qabqacaq. Gəlin gedək orada göstərim sizə. Gəlin qızım, sən də gəl. Gəl gedək, baba, burada qabqacaqlarımız var farfordan. Gözəl qabqacaqlar, dəstlər. Burada hər cibə uyğun dəstlər var. Biraz mahnının səsini azalda bilərik, zəhmət olmasa. Baxın, bax, keçib baxa bilərsiniz. Siz rahat-rahat düşün, baxın. Baxın, görün, nəyi bəyənirsiniz və gözəl çulçuraqlar da təbii ki. Allah hər birinizə qismət eləsin, Aygün Cavadova. Bax, belə gənc qızlarımız gəlib özlərinə cehiz seçirlər. Nişanlı xanımlarımız, subay xanımlarımız, evliliyə hazırlaşanlar. Hər kəs bura gəlir özünə cehiz seçməyə. Bax, hətta bu da satılır burada, bu gördüyünüz bu gözəlliyi də bütöv olaraq. Farfordan əldə eləyə bilərsiniz. Ünvanı soruşanlar Binə Ticarət Mərkəzinin girişində içəri girən kimi bu böyük məkanı görməməyiniz mümkünsüzdür. Bax, çox iri, şəbənddir. Bilmirəm, sahəsi nə qədər idi, Lena? Sahəsi çox böyük idi, onu bilirəm. Ucu bucağı görünmür. Ən gözəl çılçıraqlar. Gördüyünüz kimi buradadır. Aleykuma salam, hər kəsə salamlar. Baxın, ən gözəl hədiyələr, ən gözəl cehizlər. Hədiyəni əbəs yerə demədim, çünki bax, burada hər gün yenilənir məhsullar. Baxın, yeni-yeni məhsullar gətirirlər, asırlar. Bunlar yeni gəlibdir. Deməli, bir neçə ildən bir, məsələn, bir 20 ildən bir, 25 ildən bir dəblər yenidən gəlir, qayıdır. İstər geyim olsun, istər çılçıraq olsun, istər divan olsun, kreslo olsun, meybellər olsun. Bax, indi bu dəblər təzdəndən qayıdır. O vaxt bizim tələmi gözlərində, qayıdır, hamısında bu belə lüsturlar olurdu. Bax, indi yenidən gəlibdir. Amma bunlar laf gözəldilər, çox gözəldir. Bunlar laf belə yeni, müasir. Birini dedi, yığır qardaş. Hay maşallah. Bax, bu bir başqa cürüydü. Bu sədəflidir, bax. Burası sədəfdir. Hələ bunun belə qaş quşu da var. Bura sədəfdir, buralar da bax belə. Xanımlar bəzən deyirlər ki də, biz bunu nətər təmizləyəcəyik, necə təmizləyəcəyik? Təmizləməyə ehtiyac yoxdur ki, deyək, qardaşlar gəlirlər özləri.
Yəni hər cür xidmət var parkorda. Və hər cür deyəndə indi lüstru bağlayırlar, bir də təmizləyirlər. Baxın, qab-qacaq, dəstlər, nələr yoxdur, nələr burada, hamısı farforda. Və indirim də var hal-hazırda farforda. Nələr gəlir, bir upakovkada, günahına var. Bəh-bəh, qaçırmayın, gəlin. Farfor Baku Binə Ticarət Mərkəzində yerləşən farfor. Bu bunun içidir. Sallanan şeylər. Dedeyim, babralarda. Karofkalarda, o bu sıfırda. Xoşum gəlir, yeni şeyi açanda, nə maraqlıdır. Çox geçindir. Bunu şah baxdım, mən elə bir köküldüm ki, yerə. İndi eləməsən, ağla, indi eləmə. Ay, sağ ol, tökməyirəm. Qar yağır. Yayın günü qar yağır. İndirəm, yedir, böyle eləyəndə qar var. Nə qəşəng görünür. Mən birinci dəfə də bunu gördüm. Eləməmişdim. Hə, mən uşaq vaxtı ən sevdiyim şey. Mən o belə partladan var. Siz partlatmısınız, olur təzə nəsə alanda. Onun içinə bağlıları belə. Mən onu partlatmağı sevirəm. Gəlirəm. Salam hər kəsə. Yeni qoşulanlara da salam. Baba, bu təzə kolleksiyadır, bax. Valla, hamısı gözəldir. Burada yeni, köhnə yoxdur. Hamısı gözəldir. Yox, yox, yeni kolleksiya. Lap yeni gələn. Lap yeni gələn. Baba, buna bax. Əsl Avropa. Hər həftənin şənbə günü biz burada oluruq. Əsl Avropadan gələn maldır. Nə qəşəngdir bu. Bax, bax. Əsl daşlar. Parıltısına baxın. Buna baxaraq. Bax, bax. Yanında görə gözəl görsənək. Bir altdan bunu çək elə. Vallahi hardan çəkirsən, çək gözəldir. Oy, nə gözəldir. İstəyirsən altdan, yanından, üstdən. Bunlar hamısı təzə gələn çılçıraqlarımız. Baxın, çılçıraqlar var burada. Belə güşələr var, hədiyələr var. Baxın, Swarovski belə hədiyəliklər var, evinizi bəzəməyə gözəl məhsullar var. Bilmirəm, kimisə sevindirmək istəyirsiniz. Hamısı var. İndi ötən həftənin də qalibini seçəcəyik. İndi bir hədiyəni təqdim elədik. Daha sonra bir qalibi də seçəcəyik. Deməli, elan elə, Günay. Və bugün də qalib olacaq. Ona görə səhifəmizi izləyin. Qasım Hofa. Qasım Hofa. Barmağında qalıb, əşə. Biri budur, biri Mediş budur. Qa, indi başlayaq hansından başlayacaq. Gələk Qasım Hofa. Qasım Hofa. Haradasan, Qasım Hofa? Qasımova, buradasınızsa sizi canlı yayıma qoşuruq. Bir dənə yaz gör oradadır. Baxın, biz paylaşmışdıq ki, hədiyə yağışı davam edir. Bağlı ən gözəl şəhri yazan şəxs dəyərli hədiyələr qazanacaq. İndi Qasımova da parfordan hədiyə qazanacaq. Gör, buradadır, səhəb, izləyir parforu. Hə, yoxlamışam. Yoxlamışsan, izləyir. Onu haradan yoxlamışam. İndi biz ona göndəririk. Qasım Qasım Hofa. Hofa, var burada, priqlasit elədi. Qoşulacaqsınızsa bir dəqiqə baxaq. Bax. Aa, hoş oldu. Ay maşallah. Oy da bu qədər. Sağ ol. Burdayam, burdayam. Ay. Burdayam. Yaxşı, necəsiniz? Yaxşıyıq. Sən elə oturub bizi gözləyirdin deyəsən qız. Can balacan, tək nəfəs oldu qız. Hə? Qasımova, sən soruş, sən hardansan, kimsən, nəçisən, nə işin? Mən özüm oxuyuram, tip qorsan. Sumqayətdə yaşayıram. Sumqayətdə, Sumqayətdə. Bəli, bəli. Sumqayətdə yaşayırsan? Tip qorsunda. Tip qorsunda oxuyursan, çox gözəl. Qasımova, sənin adını, soyadını bilə bilər. Qasımlı Mədinə. Bəli. Qasımlı Mədinə. Bəli, bəli. Doğulmusunuz, boya başa çatmısınız, yoxsa? Aha, atanız, ananız, hamısı. Bəli, bəli, amma indi rayondayım. İndi hal-hazırda Masallı rayonunda. Masallıdasınız onda, hə? Gələn şənbə gələcək. İnşallah, görək, alınsa gələrik. İnşallah, inşallah. Qasımova sənə? Farfordan bax belə bir hədiyyə seçilibdir. Günay zəhmət olmasa saxla. Ağır olmaz sənin üçün. Ba belə bir hədiyyə. Çox sağ olun, çox sağ olun. Farfordan, Hallaydan 4 mevsim set. Bir dənə mesaj yazdım. Çox sağ olun, çox sağ olun. Sahibi oldu. Düşünürdüm. Qalib olacaq sən. Qasım, adın nə oldu? Mədinə. Mədinə, heç düşünərdin ki, sən də farkında qalib olacaqsan. Fikirmə gəlir.
Ya niye düşünmür ki? Bak gözel belə bir dönüşüm, belə bir set, belə bir dərs sənindir. Gələn həftə gələsin, inşallah. Gələsi olsan, yəni Bakıya gələsi olsan bu hədiyə sənindir. Əslində bizim üçün ən vacib olan canlıya qoşulmağınız idi ki, bu hədiyəni sizinki olduğunu təqdim eləyək. Sonra gələn həftə gələsin, şənbə günü burada olsanız gəlib bizdən ilə alarsınız bu hədiyəni. İnşallah. Sizi də gözləyirik, Günay xanım. İnşallah, inşallah geleceğiz. Gəlsin görüm bəli. Ekrana gəlmək istəmirəm. Mama deyir utanır. Nə bilim utanır. Utanır. İnşallah gələn həftə gələcək. Sağ olun. Sağ olun. Sağ olun. Çox sağ olun. Gözünüz aydın olsun. Sağ olun. Sağ olun. Çıx. Buradan yersen de. Necə? Çıxdı deyəsən. Çıxdı. Aha, biz indi nə edirik? Bu niyə bir sapsarı da günə? İşıqdan oldu. Belə qaldırdı, saldım onu gördüm. Nə qəşəng oldu. Bəlkə mən belə rəng düşmədim. Çox sarı oldu. İşıqlı oldu. Hə, gedim onları bir də göstərim cəmaata. Deyim ki, sizə buna baxın, buna baxın. Farforun içində yeriyəndə də adama ləzzət eləyirik. Burada gəzəndə adama ləzzət eləyirik. Heç belə almasan da. Bax, sizə demişdim mi 50%-dən yararlanın. Bax, demişdim mi? Gördünüz qutardı 50%. Ha. Bəs mən dedim axı az qalıbdı. Buna bax, ay Allah. Buna bax. Bu, aha. Çünki endirimlər olan kimi biz sizə xəbər eləyirik. Çox bahalı məhsulları yarı-bayarı qiymət alır. Bəzən elə bilərlər ki, bu bir-birindən aralıdır, aralı deyil. Bax, belə toxunma kimidir, bax belə. Görürsünüz nə qəşəngdir. Buna bax. O belə. Bəh. Qab-qacaq deyirsiniz burada. Çılçıraq deyirsiniz burada. Ev əşyaları deyirsiniz burada. Qazan dəstləri deyirsiniz burada. Ən gözəl xalçalar burada. Ən gözəl yataq dəstləri burada. Bax, bundan əvvəlki qalibimiz də çox gözəl bir dəst əldə elədi. İnşallah gələn şənbə götürəcək və o biri xanımlar da özləri üçüncü hiss seçirlər. Ay maşallah. Onlara endirim verərsiniz. Həmin indirim eləyərsiniz. Buna da elə deyirəm, elə bunu verir. Bax, buna bax, 50%, buna bax. Sən lüstrünü bağla. Mən deyirəm ki, farforun ürəyi, farforun sahiblərinin ürəyi o qədər geniş. Gəl bura bu təzələri göstərək, təzələri. Onlar mütləq yaxşı edilmələr. Buna bax. Ürəyə gedirib, bu da düşsün kadra. Heç olmasa desinlər ki, səni də gördük. Hə, yoxsa, bəri bax, da nə bir? Yaxşı, onda sən çıxı olar. Bax belə, görürsünüz, bunlar təzə gəlib. Ay Allah, belə gözəl. Bəh. Sırğa elə bilərsən də. Az ağır olar, qulağını qopardar. Yox, nə varsan. Bunlara bax hələ, nə gözəl, hər forması var. Bax, masanın üstündə qoymaqdan ötürü. Qabqacaqlara bax, hər şey var. Olur, niyə bırakı eski masa, qoyursan üstünə. Niyə ki, elə Azərbaycan... Mən sənə bir şey deyim, Azərbaycanda elə evlər, elə mənzillər var ki, Evropa onyanda qələt edir. Təki olsun. Elə evlərimiz var, maşallah olsun. Təki Allah hamıya qismət eləsin, amma gözəldirlər. Buna bax hələ, bəh. Bunu hara sardın sən, məsələn? Baba bu çılçırağı. Bunu? Hı. Qafıdan girən kimi, çox xoş görür. Hara? Onda gərək böyük olsun, axabiyonu böyükdür. Yox. Sonra hara sardın? 16 anadırsan. Yox. Sonra hara sardın onu? Yataq sardın? Yox. Başqa nə otaq qaldı? Mətbəxə? Yox. Mən bunu asardım açıq balkona. Qapının ağzına. Açıq balkona, balkon. Məsələn, deyək ki, ev, həyat evi varsa, onun açıq balkonunu asardım, girişdə belə, açıq balkonda. Gecə olanda yandırardın, o alov efekti verərdi, qırmızı belə. Qırmızı işıqlar, lampalar taxardım ona. Amma buna qırmızı lampalar taxardım, alov efekti verərdi. İçəri girən kimi elə bilərdin ki, darvazadan girəndə, həyata girəndə elə bilərdin ki,
Qırmızı lampalarla bu alov verəcidi effekti. Bu ışıqları var, yandıra bilərsən. Yox, bu sırf o dekora görə, Günay, ona görə. Buna bax, mən buradakı dekorları da xüsusən bəyənirəm. Buna bax hələ. Keçən həftənin qaliblərini indi göstərdi İbrahimova. Gedər indi yanlarına bir də göstərərik. Qap seçirlər. Qəşəngdir. Bunlar yanı. Traktorçu. Oxudum. Ola bilməz içində lampa var. Necə? Lampalar var bunun içində. Diodlar var. Baxın, bunlar da burada. Gördüyünüz kimi çox qəşəngdir. Ha? Və endirimlər olan kimi də sizə xəbər eləyirik. Hər kəsin cibinə uyğun həm qab-qacaqlar var. Amma burada baxın, baxın bu qablar 70% endirimdədir. 70% endirimsə bunu bir neçəyə çıxır? Ay Allah, necə ağırdır bu? Çünki qəşəng qabdır. Baxın. Görüşəsi necə qalındır. Yəni, fərqli modellər var. Bir də gördünüz, elə siz axtardığınız burada endirimdədir. Necə qalib olublar Yolçayeva? İzləyin, baxın, indi yenə paylaşacaq. Siz də qalib olacaqsınız. Biz bunu da səhifəmizə qoyacaq, bu videonu da səhifəmizə qoyacaq. Və siz də baxacaqsınız. Ən gözəl komment. Ən gözəl şəhər. Parkur üçün ən gözəl şəhər yazan qalib olublar. Divar buralarda. Burada hər bir çılçırağın, hər bir çılçırağın divar işini var. O belə buraları var. Yəni, axtarışlarınız çox çəkməyəcək. Yəni, heç bir fərq eləmirdi. Məsələn, baxırsan, bunu seçdinsə, bunun çılçırağın divarın burası buradadır, bu burası buradadır, hamısı buradadır. Bura farfordur, Emil Bəşirli. Bura farfordur, böyük bir məkandır. Çox böyükdür həddindən artıq. Mən qoy göstərirəm sizə. Farfor az. Gedək, gedək. Gedək qaliblərimizi görmək istəyənləri də. Onların hədiyyəsi də artıq yığıldı. Bu qalibimizin qardaşıdır deyəsən, hə? Yox. Qardaşı deyilsən, əmsi oğlu, hə? Bir də qardaş hesab olunur. Valla, neçə həftədir qaliblərimiz olur. Bu həftədə bu gözəl ailə qalib oldu. Gedək, baxaq, görək. Orada tutur internet. Bax, bu gözəl xanım bizə şərh yazmışdı. Bayaqdan qalibimizi görmək istəyirsiniz. Və qalib gəlmişdi. Hədiyə qazanmışdı və bugün də gəliblər artıq, farfordadılar. Bir daha təbrik edirik sizə. Sizin əlinizə təşəkkür edirik, Zahir müəllimə təşəkkür edirik, farfora təşəkkür edirik, dinə gözəl məkana görə, doğrudan da hədiyəyə görə, doğrudan da farfor sözləri layiq. Siz haradan gəlmişsiniz? Hə, buradan Lökbatandan, hə. Keçin dəfə qoşulan xanımdır da, doğrudan, keçən həftə qoşmuşduq o xanım. İndi görək bu həftə kim qoşulacaq. Və kim qalib olacaq? Bu da çox qəşəngdir. Burada gözəl qablacaqlar da var. Xoşunuz gələnlər oldu mu? Nələr su gəlir? Qəşəngləri var məncə. İnşallah, gəlib alın. Nişanlı qızınız var. İnşallah cehiz alarsınız, cehiz seçərsiniz farfordan. Bilmirəm, burada internet tutur ya yox, düzdə gəlirəm. Nə, çox getmirəm onsuz da. Bax, bax, bax. Açdıq, açdı qablar. Su pizzasıdır o. Çox qəşəng. Necə qoşulmaq olar? Videonu canlı yayımı sona kimi izləyin. Səhifəmizə yerləşdirəndən sonra şərh yazın. Qab-qacaqlar burada. Bax, ucu bucağı görünmür. O tərəfə gedə bilmirəm. İnternet tutmur. Buna bax. Bura gedirsən, bir dənə tez gedib qayıdacam. Tez gedib qayıdacam. Buna bax, buna bax, buna bax. Nə çılçıraqlar, nə gözəlliklər, nə qab-qacaqlar. Buna baxın, ey. Buna baxın, ey. Süper. Nə axtarsaz farkovda var. Yetər ki, gəlin. Ünvanı soruşanlar Binə Ticarət Mərkəzində. Klassik, modern. Sonra nələr vardı? Mürəbbiyə üçün qablar. Burada tapmayacağınız olmayacaq. Bu nə qəşəngdir, bu Günay, bu nə qəşəngdir. Mənim ürəyim gedir də belə. Valla, tanış-tanış bitməz. Buna bax, Günay. Bir nə gözəldir. Mənim məsələn zövqüm budur da, ürəyəm isə çay üçün də, bu da qəşəngdir, hə? Salıb qıracaq, mənim üçün. Mənə var. Nə var? Gəl, ürəyəm, da var, bax. Gəməlisən. Çox qəşəngdir. Süper. Gələn həftə deyək, batalardan hədiyə verək 6 dənəsini. Olar, hə. Ya da hərəsindən bir dənə.
1, 2, 3, 4, 5. Renkli. Ele dəst var da burada. Ha. Renkli dəstlər var, bak. De belə. De buna bak. Bak, de buna. Yo, buna bak. Daha dəstlərdir, renkli görsün. Bence bu gələn hafta üçün eləyə. Mütləq izləyin səhifəmizi. Zaur Günay və Farfor Baku. Bəli. O burada nə görürsünüzsə hamısı satılır. Əşyalarda çəkdirəcəyin. Aha. Burada nə görürsünüzsə hamısı satılır. İndi hal-hazırda biz bu videonu yerləşdirəcəyik səhifəmizə və siz də səhifəmizdən Farfor üçün Farforu izləməlisiniz səhifəsini. Farfor səhifəsini izləyəcəksiniz və ondan sonra da gözəl bir komment yazacaqsınız. Və o komentinizi də Farfor ailəsi bəyənəcək. Görürsünüz, heç tanımadığımız... Ama şərtimiz var. Farfor, bak, bu gecikmişəm. Onu deyirdim. Amma bir də deyim, bax, elə oldu. Ötən dəfə bir qalib seçdi. Gəldik, baxdıq ki, Farfor Baku səhifəsini izləmir. Avtomatik o şans onun üzünə gülmüşdü. Öz səhifə ucbatından hədiyəni qazanmadı. Öpürük sizi, növbəti siz qalibimizi. Növbəti qalibimizi gözləyirik, komentlərinizi gözləyirik. Canlı yayımı hal-hazırda yerləşdirir səhifəmizə. Siz də qalib ola bilərsiniz. Çoxlu şərh yazın. Bəlkə bir şərhiniz bəyənməyəcək, o bir şərhiniz bəyəniləcək. Farfor Baku səhifəsi seçir qalibləri. Ona görə hər birinizə uğurlar arzulayırıq. Onlar çox ürəyə genişlər, ürəyə açıqdılar. Hər dəfə gözəl hədiyələr təqdim edirlər. Sağ olun.